Salam değerli dostlarımız, her birinizi hoş gördüm Kürdistan'dan. Bildiğiniz gibi Opel Corsa biz sizlere teklif etmişti 2500 dolara Bakı təhvil her şey daxil qiymətinə ve bu avtomobilimiz sizler tarafından büyük bir tələbata geldi, büyük bir tələbat oldu, sizlerden büyük tələbatlar geldi ve çok kısa müddətdə 24 saat ərzində həmin avtomobil satıldı. Və bir çox kursa almaq istəyənlər kursasız qaldılar, əfsuslar olsun ki. Və bazarda gəzərkən, bildiniz ki, o maşın qapı maşını idi. Amma indi bazardan sizlər üçün bir münasib qiymət, axır ki, bir kursa axtarıb tapdım. Deməli, maşın 3000 dollara təklif olunur. Tamına baxırıq. Bu benzin modeli, bizə benzin istəyənlər var, benzin. 1-2 motordur, çox rəsli maşqası bunun aşağı olacaq. Düzdür, bilmirəm 1-2 mühərriklər necə effekt verir. Əgər siz bilirsinizsə, yazın şəhərlərdə, yəni sürənlər. Məncə, elə bir şikayət olmaz bunlardan, ciddi bir şikayət olmaz. Çünki kuzda yüngül olduğu üçün kalıbqa çox da gücə düşmür. Mexanik sürətlər, qutusudur, multiroldur, buradan göstərim sizə. Multiroldur, kalpaqlardır, qara rəngdir, ümumi olaraq səliqəli bir maşındır. Yəqin ki, indi kondisioneri falan işləyir. Çünki bazara çıxarıblarsa, səliqəyə salıb çıxarıblar. Bizdən benzin, Corsa istəyən izləyicilərimiz üçün bu maşını. Bax, sizlər üçün axtardım, tapdım, çəkdim. Əgər istəyirsinizsə, 3 günə bunu biz Azərbaycana çatdırırıq. Gömrük rəsmiləşdirilməsi qiymətini gömrük saytından baxa bilərsiniz. Hər dəfə məndən soruşursunuz, dostlar. Sizləri cavablamaq xoşdur, lakin elə mən də saytdan baxıb deyirəm. Ona görə Google-a girin, yazın gömrük kalkulyatoru. Maşının buradakı alış dəyərini yazın və mühərrik həcmini yazın. Və doğru formada xanaları doldurun. Bu zaman doğru formada gömrük rəsmiləşdirilməsinin qiyməti çıxacaq. Mən sizə əlaqə nömrəmi deyirəm. 070-202-81-93. Ola bilər ki, bəzən biraz gec cavablaya bilərəm, amma çalışıram ki, vaxtında cavablayayım. Maşın Euro 4 birkası da göstərdiyim. Yəni, Almaniyada vururlar bu birkanı. Almaniyada gördüyünüz kimi belə bir səliqəli maşındır. Əgər sizlərə maraqlı olsa benzin modeli, WhatsApp nömrəmlə əlaqə saxlayın. 3 günə maşını Azərbaycana çatdırılması mümkündür.